Bəli, hörmətli tamaşaçılarımız, reklamlardan sonra yenidən qonaq otağındayıq və qonağımız var. Bakı Şəhəri üzrə Təhsil İdarəsinin İnformasiya Təminatı Sektorunun müdiri Namiq Ağayevdir. Salam Namiq bəy, hoş gəlmişsiniz. Hoş gəlmişsiniz və Namiq bəy, biz istəyərdik ki, televiziya qarşısında bizi izləyən bütün tamaşaçılarımız həm də hətta bu il artıq övladları birinci sinifə gedəcək, valideynlər də bizi diqqətlə izləsin. Çünki artıq bildiyimiz kimi təhsil müəssisələrinin birinci sinifə şagird qəbul prosedurlarında yeni qaydalar tətbiq olunubdur. Hər il olduğu kimi bu qaydalarda müəyyən yeniliklər olur. Bu məqsədlə və sənəd qəbuluna bir neçə gün sayılı günlər qaldığı üçün biz müvafiq və belə deyək də, məkandan, müəssisədən dəvət etmişik qonaq ki, bu qaydaları bizə izah etsin. Buyurun. Təşəkkür edirəm dəvətinizə görə. Sabahınız xeyir, gününüz uğurlu olsun. Bəli, qeyd etdiyiniz kimi artıq 5-ci tədris ilidir ki, ümumi təhsil müəssisələrinin birinci sinifinə qəbul prosesi elektron sistem vasitəsilə həyata keçirilir. Sadəcə olaraq, bu il ilk dəfə olaraq həmin sistem ölkənin bütün rayon və şəhərlərini, eyni zamanda özəl müəssisələrini və digər qurumlara tabi ümumi təhsil müəssisələrini əhatə eləyəcəkdir. Birinci sinflərə qəbul yeniliklərdən biri odur ki, digər odur ki, artıq bu dəfə bildiyimiz kimi hər il qeydiyyat prosesi ilə məktəb seçimi eyni anda başlayırdı. Sadəcə bu tədris ilində tətbiq olunacaq sistemdə yenilik odur ki, əvvəlcə mart ayının 10-undan etibarən qeydiyyat prosesi, sistemdə qeydiyyat prosesi aktivləşdiriləcək. Bu nə deməkdir? Bəzən bizim valideynlər, vətəndaşlar müraciət edirlər ki, ümumi təhsil müəssisələrinə, belə deyim ki, həmin sistemdə qeydiyyatdan keçib məktəb seçimi edənədək artıq bəzi məktəblərdə soru yerləşdirməklə o həmin məsələlər, belə deyək ki, dolurdu, yerlər olmurdu. Bu, belə deyək ki, məsələnin aradan qaldırılması üçün, bu prosesin daha optimal həyata keçirilməsi üçün bu qərar verildi və tətbiq, yenilik tətbiq olundu. Burada məsələ nədir? İlk 3 gün, yəni mart ayının 10-dan etibarən valideynlər elektron sistemdə qeydiyyatdan keçəcəklər, övladlarını qeydiyyatdan keçirdəcəklər və 3 gün ərzində bu proses tamamlandıqdan sonra mart ayının 13-dən etibarən artıq onlar məktəb seçimi eləyə biləcəklər, hamıya eyni hüquq şərait yaradılacaq. İstəyərdim, bu proses hansı, belə deyim ki, valideynlərin övladlarına aiddir? Bəli, onlar, bəli. Hansı ki, onlar cari tədris ilində məktəbə hazırlıqda oxumurlar. Oxumurlar, məktəbə hazırlığa cəlb olunmuş uşaqlar isə, artıq bilirsiniz ki, Azərbaycan bölməsi üzrə məktəbə hazırlıq qruplarına cəlb olunmuş uşaqlar mart ayının 10-undan etibarən artıq onların şəxsi səhifələri, qeydiyyatları olduğuna görə onlar öz valideynlər şəxsi kabinetlərinə daxil olacaqlar və müvafiq ərizələri çap eləyərək martın 10-undan 13-ünə qədər məktəblərə təqdim etməklə artıq birinci sinifə qəbul prosesini tamamlayacaqlar. Tədris digər dillərdə aparılan bölmələr üzrə məktəb hazırlıq qruplarına cəlb olunmuş uşaqlar isə bilirsiniz ki, ümumi təhsil haqqında qanunun tələblərinə və Azərbaycan Respublikası Təhsil Nazirliyinin müvafiq əmrinin icrasını təmin etmək məqsədilə onlar tədris digər dildə aparılan bölmələr üzrə məktəb hazırlıq qruplarına cəlb olunmuş uşaqlar əvvəlcə şifahi nitq bacarıqlarının qiymətləndirilməsi üçün müsahibələrdə iştirak etdilər və bu müsahibə nəticəsinə uyğun olaraq onlar növbəti tədris ilinin birinci sinifində ya həmin bölmə üzrə təhsillərini davam elətdirəcəklər ya da ki müsahibə nəticəsinə asılı olaraq Azərbaycan bölməsinə müraciət edəcəklər. Bəli. Mən istəyirsiniz bir sualımı ünvanlayayım. Siz az öncə qeyd elədiniz, məktəbə hazırlıq artıq belə deyək, prosesindən keçən uşaqlar və bu prosesdən keçməyən. Statistik göstəricilər hansı vəziyyətlərdir? Məsəl üçün, bu il bildiyim qədərincə daha ciddi yanaşıb bu məsələyə təhsil məsələrimizdə uşaqların belə deyək, icbari olmamaq şərti ilə məktəbə hazırlıq prosesində iştirakı. Bu uşaqların sənədləşmə prosesi, onda belə başa düşdüm ki, artıq bir il öncə artıq məktəbə, seçdiyi məktəbdə hazırlıq kurslarına, proseslərinə cəlb olunduğu zaman həyata keçilir. Onlarla hazırlaşmayan uşaqların sənəd proseslərində hansısa bir fərqlər olurmu? Bəli, əlbəttə. Baxın, məktəbə hazırlıq qruplarına cəlb olunmuş uşaqların bu elektron sistemdə yenidən qeydiyyatına ehtiyac yoxdur. Bəli, yəni bunu valideynlərin bilməsi önəmlidir. Əslində bu istiqamətdə... Bəlkə də bilirlər də. Bəli, əlbəttə, bu istiqamətdə maarifləndirici, belə deyim ki, tədbirlər görülüb, sosial çarxlar çəkilib, videoroliklər hazırlanıb və
kütləvi informasiya vasitələrində, elə Təhsil Nazirliyinin rəsmi internet səhifələrində belə elan olunub, vətəndaşlara bildirilib. Mən təkrar olaraq bir daha bildirim ki, bilirsiniz ki, biraz əvvəl qeyd elədim ki, cari tədris ilində ilk dəfə olaraq, yəni növbət tədrisində ilk dəfə olaraq bu birinci sinifə qəbul prosesi bütün ölkəni əhatə eləyəcək. Bu da təsadüfü deyil. Yəni, bu ona görədir ki, bir il öncə, yəni hal-hazırda davam edən tədris ilində məktəbə hazırlıq qruplarına qəbul bütün ölkəni əhatə eləmişdi. Bu da o deməkdir ki, məktəbə hazırlıq qruplarına qəbul olan edilən uşaqlar artıq sistemdə qeydiyyatı var, elektron, həmin elektron sistemdə qeydiyyatı var. Onlar da həmin Azərbaycan bölməsi üzrə qruplara, məktəbə hazırlıq qruplarına cəlb edilmiş uşaqların sistemdə avtomatik birinci sinifə qəbul ediləcək. Həmin valideynlər mart ayının 10-undan 13-ünə qədər elektron sistemdə ərizələrini çap eləyərək məktəbə təqdim eləyəcək. Tədris digər dillərdə aparılan bölmələr üzrə məktəb hazırlıq qruplarına cəlb edilən uşaqlar isə müsahibə nəticəsindən asılı olaraq növbəti tədris ilində bir pillə qaldırılacaq. İstənilən halda onlar yenidən soru yerləşdirməyəcəklər. Sistem üzərindən bu proses avtomatik həyata keçiriləcək. Məktəb hazırlıq qruplarına cəlb edilməyən uşaqlar isə, baxın, o mart ayının 10-u sistemdə qeydiyyatdan keçmək və məktəb seçimi onlara şamil olunacaq. Azərbaycan bölməsi üzrə mart ayının 10-undan etibarən qeydiyyat prosesi, hər iki bölmə üzrə qeydiyyat prosesi mart ayının 10-undan aktivləşəcək. Mart ayının 13-dən etibarən isə Azərbaycan bölməsi üzrə onlar məktəb seçimi edə biləcəklər. Tədris digər dillərdə aparılan bölmələr üzrə məktəb hazırlıq qruplarına birinci sinifə müraciət etmək istəyən uşaqlar isə artıq mart ayının 13-dən etibarən müsahibəyə yazılacaqlar. Müsahibə prosesi aprel ayının 1-dən etibarən başlanacaq və may ayının 1-dən etibarən isə tədris digər dillərdə aparılan bölmələr üzrə şifahi müraciət edən uşaqların şifahi nit bacarıqları qiymətləndiriləndən, yoxlanandan sonra onlar artıq ya həmin bölmə üzrə məktəb seçim eləyə biləcəklər may ayının 1-dən etibarən. Ya da ki, müsahibə nəticəsinə asılı olaraq onlar da Azərbaycan bölməsinə müraciət edə biləcəklər. Bəli, bir də qeyd eləmək istəyirəm, hörmətli tamaşaçılar. 510-38-06-ya zəng edərək Namiq müəllimə öz suallarınızı ünvanlandıra bilərsiniz hətta. Bəli, aydın olmayan hansısa bir sənədləşmə filan proseslərində hansısa bir qaranlıq məqamlar varsa, qonağımızla məsləhət edə bilərsiniz canlı-canlı. Və Namiq müəllim, bəzən valideynləri narahat edən məsələ, xüsusən də uşaqlarını məktəbə hazırlığa qoymayan valideynləri bu müsahibə prosedurlarıdır. Bunlar hansı formada aparılır və Azərbaycan bölməsi və qeyri-dillərə hansı yeniliklər tətbiq olunubdur? Məsəl üçün, nəzərə alsaq ki, bir neçə il öncə, hətta keçən il bu prosedurlarda yenilik var idi. Bu il varmı bu qaydalarda yeniliklər? Müsahibə prosesinə gələndə bu hansı, burada məqsəd nədir, onu deyim. Əvvəlcə bu müvafiq qanunverici sənədlərdən danışaq. Bu ümumtəhsil haqqında qanunda qeyd olunur ki, əgər tədris digər dillərdə aparılan bölmələr üzrə təhsil almaq istəyən uşaqlar varsa, əvvəlcə onların şifahi nit bacarıqları yoxlanılmalıdır. Burada məqsəd nədir? Niyə bu tətbiq olunur? Bilirsiniz ki, təhsil idarə etmə orqanlarının, ümumiyyətlə təhsil müəssisələrinin burada vəzifəsi keyfiyyətli təhsil verməkdir. Uşaqların daha uyğun şəraitdə təhsil almalarına şərait yaratmaqdır. Həmin müsahibə komissiyalarının məqsədi odur ki, o valideynlərə, valideyn belə deyək ki, hər zaman istədiyi həmişə haqlı olmur, belə deyək. Bu və digər səbəbdən o uşağını, məsələn, rus bölməsinə üzrə müraciət etmək istəyər, amma peşəkar müəllimlər, sərişlərin müəllimlər, bu işləri bilən adamlar bunu rəy verə bilirlər ki, həqiqətən o uşaq əslində Azərbaycan bölməsi üzrə təhsil alsa, onun üçün, o uşağın gələcəyi üçün daha uyğun olar, daha uğurlu olar. Elə müsahibə komissiyalarının, müsahibələrin məqsədi budur. Müsahibə komissiyalarının üzvləri peşəkar və sərişlərin müəllimlərdən ibarət tərkibdə olur. Həmin müəllimlər cəlb olunurlar. Və burada mütləq şəkildə o müsahibə prosesi əslində hansısa bir liseyə, özəl müəssisəyə qəbul imtihanı ilə qarışdırılmamalıdır. Bu müsahibə prosesi çox elementar şəkildə onlar şifahi nit bacarıqları yoxlanır. Orada 5 meyar üzrə olur onların qiymətləndirilməsi. Hansı ki, uşaq dinlədiyini anlayır. Yəni, ünsiyyət sadə formada fikrini ifadə eləyə bilir. Özü və ailəsi haqqında ilkin məlumatları verə bilir. Yəni, burada uşaqdan heç bir halda
bilik yönümdə suallar soruşulmur. Valideynlər, onların yaş xüsusiyyəti və bəli, sosial dayanıqlığı mütləq şəkildə nəzərə alınır. Biz siz nəyə görə bu sual verdim? Valideynlər daha çox uşaqların üzərinə düşürlər ki, səndən xüsusi bir imtihan olacaq, sən bütün biliklərdə bəli. Uşaqlar baxın, özləri avtomatik orada özlərini fikirlərini ifadə etməyə qorxurlar, çəkinirlər. Böyük bir zal, müəllimlər əyləşib və bu fobiyanı qaldırmaq üçün. Əslində, bəli, ümumi təhsil müəssisələri ilə müvafiq təhsil idarə etmə orqanları bu istiqamətdə kifayət qədər valideynlərin, onların məktəb hazırlıqdadırsa həmin müəllimləri ilə, yoxsa digər müəllimlər vasitəsilə bu maarifləndirmə işlərini və sizlərin vasitəsilə kifayət qədər həyata keçirilir. Yəni, burada yenə də deyirəm, hər hansı bir sual tutaq ünvanlana bilər həmin uşağa. Məsələn, uşaqdan soruşulsa ki, bu stoldakı gülün rəngi hansı rəngdədir? Məsələn deyirəm, o tamamilə başqa bir cavab versə belə, onun verdiyi cavab bəli, müsbət qəbul olunur. Sadəcə orada ondan bilik soruşulmur, ondan danışmaq, özünü ifadə eləmək, dil bazarı soruşulur. Bəli, bəli. Mənim telefon zəngimiz var, xəttimizdə Gülay xanımdır. Bəli, bəli Gülay xanım, sabahınız xeyir. Sabahınız xeyir olsun. Buyurun, eşdirik sizi. Qonağımızı salamlayıram, xoş gördük sizləri. Xoş gördük. Və mən qonağımıza bir sualla müraciət etmək istəyərdim ki, şəxsən bir valideyn kimi mənə çox maraqlı ola bilər. Yəni, birinci sinifə qədər, yəni, belə deyək də, uşaqlara hazırlıqma deyək, yəni keçid turları deyək də, bu keçim turlarında uşaqların veriləcək sual necə düşünürlər? Yəni, uşaqların qavraya biləcək bir dərkdə suallardır mı? Yoxsa... Yəni, o yoxsanı tamamlaya bilərmi? Yəni, yoxsa necədir? Yəni, uşaqlar bunu asan mənimsəyə bilib, yəni, cavab verə bilirlərmi? Yəni, uşaqların bilə biləcəyi, yəni, məndiki suallardır, yoxsa necə? Gülay xanım, elə bax, bu dəqiqə biz aldıq, bir daha Namik müəllim ətraflı məlumat verəcək. Çox sağ olun, təşəkkür edirik. Bir az əvvəl dediklərimizə bəli, əlavə olaraq onu deyim ki, və yaxud da ki, təkrar da olsa, yenə burada yenə təkrarlayıram ki, bilik yönümlü, heç bir uşaqdan bilik yönümlü sual soruşulmur. O təyin olunan müəllimlər uzun müddət ümdəsin məsələlərində həmin bölümü üzrə dərs demiş müəllimlərdir. Kifayət qədər təcrübəli və seçilmiş müəllimlərdir. Həmin müəllimlər və eyni zamanda bizim həmin müsahibə komissiyalarına psixoloq da cəlb olunur. Və uşaqlara soruşulan suallar heç bir halda bilik yönümlü olmur. Və o suallar verilərkən həmin uşaqların yaş xüsusiyyəti və psixoloji dayanıqlığı mütləq şəkildə nəzərə alınır. Və o istənilən belə deyək ki, vasitələrdən, metodlardan istifadə edərək o uşağı danışdırmağa çalışırlar. Burada bir əlavə edeyim ki, əgər uşaq müsahibədən keçmirsə və yaxud da ki, uşaq danışmırsa, bunun bilirsiniz ki, iki səbəbi var. Uşaq ya dili bilmir, danışmır, ya da ki, yaş xüsusiyyətinə görə utanır, çəkinir, danışmır. Uşaq istənilən hər iki halı müəyyən eləmək üçün o müəllimlərin o potensialı var və psixoloq var. Uşaq əgər çəkinir, danışmırsa, ondan başqa vasitələrlə psixoloq psixoloji söhbətlər aparır və onu danışdırmağa cəhd edir və rəy verir. Rəy əsasən qiymətləndirilməsi aparılır və uşaq dili bilmir, danışmırsa, artıq bunu bu peşəkar müəllimlər artıq anlayırlar və yenə də təkrarlayıram. Bir əlavə eləyim, üzr istəyirəm. Yenə də burada müsahibədən keçmədi məsələsini məncə yanaşma belə olmamalıdır. Belə olmalıdır ki, o uşaq Azərbaycan bölməsində oxumağı daha məqsada uyğundur. Onun gələcəyi üçün, onun valideynləri üçün, təhsili üçün. Məncə hər bir valideyn maraqlı olmalıdır ki, uşağı təhsilli olsun. Əlbəttə. Gələcəkdə, yəni, ya ali təhsilli olsun. Dil öyrənmək üçün imkan var hər zaman. Dil, bəli, bacarıqdır. Yəni, öz bölümünə qoymaq istəyirsə, görürsünüz ki, o Azərbaycan dilini daha yaxşı qavraya bilirsə, siz onda məsələk görürsünüz ki, onu Azərbaycan. Bəli, biz dediyimiz, yəni, müsahibə komissiyaları. Bəzi nə qədər sual verilir həmin uşaqlara? Maksimum 5 dəqiqə, 3 dəqiqə, uşağın bəli, vəziyyətdən asılı olaraq maksimum 5 dəqiqə arıla bilər. Jale xanım telefon xəttindədir. Sabahınız xeyir, Jale xanım. Buyurun. Sabahınız xeyir. Eşdirik sizi, buyurun, sualınızı verin. Mənim müəllimə sualım belədir ki, uşaq 2015-ci ilin fevral ayının 10-udur. Onu imtihanla bu il birinci sinifə qoymaq olarmı? Olarsa imtihanı harada verəcək? 2015-ci ilin fevral ayının 5 yaşlı uşaqdır. Təhsil müəssisələrinin birinci siniflərinə həmin təqvim ilində 6 yaşı tamam olmuş uşaqlar qəbul edilirlər. Və 6 və 8 yaşa dək
uşaqlar birinci sinifə qəbul edirlər. Aha, demək ki, gələn il fevral ayında uşağın 6 yaşı bitəndən sonra bəli, o birinci sinifə müraciət edə bilər. Həmin valideyn uşağını növbəti tədris üçün məktəbə hazırlıq qruplarına müraciət edə bilər və orada vaxtından əvvəl imtahan vermək hal-hazır ki, qanunvericilik əsasən, qaydalara əsasən vaxtından əvvəl yoxdur. Qayda belədir ki, həmin təqvim ilində 6 yaşı tamam olmuş və 8 yaşa dək uşaqlar birinci sinifə qəbul edilirlər. Bir də Namiq müəllim, ən problemli məsələlərdən birisi o olur ki, şəxsən bir valideyn kimi hər zaman məni düşündürüb, uşaq ərazidən çox uzaq yerlərdə məktəblərə sənəd verilməsi ilə bağlı. Bu məqamla bağlı bir qanunlarda dəyişiklik yoxmu? Məsəl üçün, gedirsən öz ərazində, öz binanın qarşısında məktəbə övladını qoymaq istəyirsən ki, övladın əziyyət çəkməsin, səhərlər uzaq yol getməsin. Görürsən ki, tamam başqa istiqamətlərdən artıq sinif uşaqlarla dolubdur. Yəni, bunun qarşısını almaq üçün bir mexanizm varmı? Bəli, tamamilə düzgün qeyd edir. Siz baxın, elə dediyiniz halın yaşanmaması üçün sistemdə bəzi sıxlıq müşahidə olunan məktəblərdə belə deyək ki, üstünlük hüququ ilə uşaqlar həmin məktəbə qəbul edilirlər. Bu üstünlük hüququ nədir? Əvvəlcə o uşaqlar o məktəbə qəbul edilirlər ki, ilk növbədə o ərazi prinsipin deyək, yəni valideyn o məktəbin mikro ərazisində daimi qeydiyyatlıdır. Bəli. Qeydiyyatlı yaşayır. Dediyiniz o birinci hal, məsələn, hansısa kənardan gələn valideyn varsa, o gözləmədə olur və ilk növbədə o ərazidə yaşayan uşaqların sorğuları qəbul edilir. Yəni, hamı sorğuya verə bilər, amma ilk növbədə onlara imtina verilir və qeydiyyatlı uşaqlar qəbul edilir. İkinci bir üstünlük hüququ, bacı və ya qardaşı həmin məktəbdə oxuyan uşaqlar qəbul edilir. Üçüncü üstünlük hüququ isə valideynlərindən biri həmin müəssisədə, təhsil müəssisəsində çalışan uşaqlar qəbul edilir. Bu dediyimiz üç üstünlük hüququ ilə sizin dediyiniz o məsələnin qarşısı böyük alınır və əvvəlcə həmin ərazidə qeydiyyatlı yaşayanlar, bacı və qardaşı o məktəbdə oxuyanlar, valideynlərindən biri həmin məktəbdə çalışanlar qəbul edilir. Bundan sonra boş yerlərə uyğun olaraq digər valideynlərin övladları, hansı ki, o məhsəni istəyirlər, onlar qəbul edirlər. Bəli. Bu hal həm, inanın ki, hər birimiz tıxacdan şikayət edirik. Yaxında yaşayan məktəbi, yaxında olan uşaq niyə avtomobillə məktəbə getsin? Yəni, bunu nəzərə alan çox az valideynlər var. Filan müəllim, filan rayonun ərazisindədir. Mən o məktəbə oxuyan uşaq, valla, elə bütün məktəblərdə oxuyacaq. Bəli, bu Bəli, dediyiniz onu bir artıq üçüncü də belə deyək ki, tədris ilidir ki, bu halların qarşısına alınması üçün belə bir prinsip yanaşma tətbiq olunur. Çox gözəl. Bizim digər dillərdə, belə deyək ki, rus bölməsi ilə bağlı deyək, hər zaman mübahisəli məqamlar olur. Yəni, bu il rus bölməsinə keçən il və bu il uşaq qəbulunun sayı çoxalıb. Və bu ilə bağlı statistik göstəriciləri siz bizdən daha yaxşı bilərsiniz. Bu barədə məlumat verin. Bir də rus bölməsi üçün prosedur qaydaları da ilə Azərbaycan bölməsi ilə eynidir, yoxsa fərq var? Bakı şəhərini nəzərə alsaq, konkret bu tədris digər dillərdə aparılan bölmə, daha böyük üstünlük rus bölməsidir əlbəttə ki. Amma dediyim kimi, prosedur qəbul prosesindəki fərqlilik odur ki, Azərbaycan bölməsinə müraciət edənlər artıq martın 10-undan qeydiyyatdan keçib, martın 13-dən etibarən məktəb seçimi edə biləcəklər. Rus bölməsinə müraciət eləmək istəyənlər isə mart ayının 13-dən etibarən müsahibələrə yazılacaqlar. Martın sonuna da, amma müsahibə prosesi də aprel ayının 1-dən etibarən başlanacaq. Aprel ayı ərzində o müsahibələr, şifahinit bacarıqlarının yoxlanılması məqsədilə təşkil olunan müsahibələrin nəticəsindən asılı olaraq valideynlər may ayının 1-dən etibarən məktəb seçimi edəcəklər. Sıx, belə deyək ki, müraciətlərin sayının çoxalmasına gəldikdə isə ümumi say etibarilə belə bir artım yoxdur. Yoxdur, belə mi? Çünki burada həm
həmin il tutaq ki, bir 6 il əvvəl o doğulan uşaqların sayındakı müəyyən qədər azalmanın səbəbi var. Digər bir hal da odur ki, bildiyiniz kimi, ötən, yəni cari tədris ilində məktəbə hazırlıq qruplarına cəlb olunacaq uşaqların sayı Nazirlər Kabinetinin müvafiq qərarına əsasən 90%-ə qədər çatdırılmışdır. Yəni, bu o deməkdir ki, biz artıq o uşaqların böyük əksəriyyətini, bir 85%-ə yaxınını artıq qəbul eləmişik məktəblərə, məktəb hazırlıq qruplarından. İndi isə o müəyyən bir 15-20%-ə yaxın uşaqların qəbulundan söhbət gedir ki, bunun da faiz etibarı ilə Rus bölməsi, Azərbaycan bölməsi ilə müqayisədə çox azdır. Bəs, Namıq bəy, əgər onlayn qeydiyyatdan keçirlər, Azərbaycan bölümünü qeyd edirlər, birdən fikrin dəyişirlər, Rus bölümü eləmək istəyirlər, onda proses necə aparılmalı? Və yaxud da məktəb dəyişikliyi, məsəl üçün fikrin dəyişir ki, bu məktəb yox, başqa. O prosedurda dəyişikliyi eləmək mümkündür mü? Bəli, hal-hazırda məktəbə hazırlıq qruplarında, qruplarına cəlb olunmuş uşaqlar, onun valideynləri əgər istəyərsə ki, növbəti tədris ilindən birinci siniflərə başqa müəssisədə təhsilinə davam elətdirsin övladları, onlar Azərbaycan bölməsi ilə üzrə mart ayının 13-dən etibarən şəxsi səhvələrinə daxil olaraq sorğularını silə bilərlər və yeni məktəb seçə bilərlər. Rus bölməsində isə bu proses may ayının 1-dədir. Bunun səbəbini deyim. Artıq bildiyiniz kimi, məktəb hazırlıq qrupları olduğu kimi bir pillə qaldırılandan sonra boş yerlər müəyyən olunur və o, digər uşaqlar üçün aktivləşir ki, orada o qədər boş yer var və məktəb hazırlıqda olmayan uşaqlar müraciət eləsinlər. O səbəbdən həmin məktəb hazırlıqda olan uşaqlar da digər valideynlərlə hüquqlar pozulmasın deyə, eyni sayda müraciət etmə imkanı olsun deyə, onlar da Azərbaycan bölməsi mart ayının 13-dən etibarən, Rus bölməsi isə may ayının 1-dən etibarən mövcud hazırki məktəbini sorğusunu silərək digər ümumi təhsil müəssisəsinə müraciət edə bilərlər. Təşəkkür edirik. Çox sağ olun, məlumatınız üçün minnətdarıq. Bir daha qeyd edeyim ki, Bakı şəhəri üzrə təhsil idarəsinin informasiya təminat sektoru müdürü Namiq Ağayev idi qonağımız. Çox sağ olun gəldiyiniz üçün, Namiq bəy. Təşəkkür edirik. Və hörmətli tamaşaçılarımız reklamlardan sonra